1987-ci ilin noyabrında Mikhail Qorbaçovun iqtisadi məsələlər üzrə müşaviri Ağan Bekyan Fransada səfərdə ikən yerli ermənilərin təşkil etdiyi tədbirdə sualların birinə cavab olaraq mən bir iqtisadçı kimi hesab edirəm ki, Qarabağ iqtisadi cəhətdən daha çox Ermənistana bağlıdır. Nəinki Azərbaycana demişdi. Bu sözlər Fransa Komunist Partiyasının Le Humanité qəzetində dərc olunmuşdu. Faktiki bu da artıq 1988-ci ilin fevralına hazırlıq idi. Məsələnin maraqlı tərəfi odur ki, Dağlıq Qarabağ iqtisadi olaraq Ermənistanla sıx bağlı deyildi. Odur ki, məhz iqtisadçı kimi bunu demək mənasız idi. 1988-ci ildə dərc olunan bütün məlumatlar göstərirdi ki, Dağlıq Qarabağ Muxtar Vilayəti iqtisadi baxımdan Azərbaycandan asılıdır. Keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ixrac etdiyi məhsulların yalnız 0,3%-i Ermənistana gedirdi. İdxalda isə bu, 1,4% təşkil edirdi. Azərbaycanın payı 98% idi. 1987-ci il üçün vəziyyət belə idi. Ölkəmiz üzrə istehsal olunan işlənməmiş ipəyin 87%-i, ayaqqabıların 19%-i, əhəngin 12%-i, konyakın 7%-i, çaxır və elektrik enerjisinin isə 0,5%-i vilayətdə istehsal olunurdu. Bir daha Azərbaycan üzrə müqayisə aparsaq, Dağlıq Qarabağ Muxtar Vilayəti ölkə ərazisinin 5%-ni, əhalisinin isə 2,6%-ni təşkil edirdi. Sənayedə payı 1,8%, kənd təsərrüfatında isə 3% idi. Aydındır ki, vilayət belə bir payla ayrıca müstəqil iqtisadiyyat qurmaq iqtidarında deyildi və əlbəttə ki, ətraf bölgələrdən asılı idi. İqtisadi əlaqələrinə gəldikdə isə vilayətin relyefi yalnız Azərbaycanın digər bölgələri ilə münasibətlərinin inkişafını mümkün edirdi və əlaqələrin kəsilməsi nəticəsində faktiki olaraq bölgədə iqtisadiyyatda itdi. Ermənilər düşünürdülər ki, Qarabağda özlərinə ikinci dırnaq arası ölkəyə qurmaqla inkişaf edəcəklər, lakin bunlar hamısı nağıllar idi və zaman bunu üzə çıxardı. Qarabağ Azərbaycanın bir parçasıdır və aid olduğu yerdə inkişaf tapacaqdır.